Eşqdən doğan könül dünyamıza sizi bizə birinizi dəvət edirik. Sizinə biraz çətindir. Estağfurullah. Muğamın dəryasında uzun illər qala bilmən üçün gərək geniş şövsəran olsun. Bir, bu dəryanın bir kənarı yoxdur, yox. Bugün siz onlara həm öyrədə öyrədə həm də nə öyrənirsiniz? Muğam sözündə yazılıb ki, muğam üstündə də yazılıb tərbiyə. Tanan ayrağı. Olan oldu da. Da. Olacağa çarə yoxdur. Lap yaxşı oldu. Əl oxudun. Gəl bura, gəl bura. Sən sürürkən onda səfa mən çəkib.